Prezident İlham Əliyev ve birinci xanım Mehriban Əliyeva Ağdam şəhərində tikiləcək inzibati binanın təməlinin qoyulması mərasimində iştirak ediblər. Qarabağ İqtisadi Zonasına daxil olan işğaldan azad edilmiş ərazilərdə Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəsi Emin Hüseynov bildirdi ki, zirzəmi və 5 mərtəbədən ibarət olacaq binanın tikinti sahəsi ümumilikdə 24,5000 kvadrat metr təşkil edəcək. İnzibati binanın qarşısında tədbirlərin keçirilməsi üçün parad meydanının sahəsi 17,5000 kvadrat metr olan park və şəhər meydanının da tikintisi nəzərdə tutulub.